Yapon musiqiçisi Daisuke Inoue müxtəlif kafelərdə çalışırdı. Bir müştəri onunla birlikdə şəhər kənarına gəzintiyə getməyi təklif edir. Lakin Daisuke səfərə çıxa bilmədi. Buna baxmayaraq, müştərinin yemək zamanı mahnı oxuması üçün xüsusi səs yazdırdı. Daha sonra müştərisi ondan daha bir neçə kaset yazdırmasını istəyir. Bundan belə Daisuke insanların oxuduğu musiqini çalan, səs gücləndiricisi, mikrofonu olan bir sistem qurmağı qərar alır. Bu gün də karaoke dünyanın bir çox ölkələrində insanların ən sevimli hobbisidir.